iki qəsəbəni birləşdirən Respublika əhəmiyyətli yol təmir edilir. Söhbət Xocəsən-Lökbatan avtomobil yolundan gedir. Başlanğıcını Respublikanın iki mühüm avtomobil yolu sayılan Bakı-Quba-Rusiya Federasiyası yolu ilə Bakı-Şamaxı-Yevlax yolunun kəsişdiyi ərazidən götürən Xocəsən-Lökbatan avtomobil yolu Binəqədi və Qaradağ rayonu ərazisindən keçir və paytaxtın mühüm nəqliyyat arteriyası hesab olunur. Avtomobil yolu uzun illər istismar olunduğundan yolun hərəkət hissəsində çökmələr əmələ gəlib və sürüşmə xarakterli deformasiyalar baş verib. Bu səbəbdən də yolun əsaslı təmirə ehtiyacı var idi. Xocəsən-Lökbatan avtomobil yolu artıq bir neçə gündür ki, təmirə dayanıb. Belə ki, əvvəlcə yolun yararsız asfalt qatı qaşınaraq kənara daşınıb, daha sonra isə 11 kilometrlik yola 2 qat asfalt vurulub. Hazırda isə 3-cü qat asfalt vurulur. Xocəsən-Lökbatan avtomobil yolu 4 hərəkət zolaqlı olmaqla eni 16 metrdir. Avtomobil yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Rəncəfli bildirdi ki, avtomobil yoluna iri və xırda dənəli olmaqla yeni asfalt beton örtüyü döşənir. Çin hissələrə optimal qum çınqıl qarşığı verilməklə bərkidilib. Ümumilikdə isə təmir tikinti işləri çərçivəsində yol boyu 180 min kvadrat metrdən çox sahədə tam yeni və müasir yol infrastrukturu yaradılır. Bundan başqa, yol boyu vətəndaşların rahat və təhlükəsiz hərəkətini təmin etmək məqsədi ilə yeni piyada səkiləri inşa ediləcək, mövcud səkilər isə bərpa olunaraq asfaltlanacaq. Avtonəqliyyat vasitələrinin normal hərəkətini təmin etmək üçün isə yol boyu yol cizgi və yol göstərici xətlər, piyada zolaqları çəkiləcək, zəruri olan yerlərdə yol nişanları və məlumatverici lövhələr quraşdırılacaq. Qeyd edək ki, yolun bir neçə günə tam olaraq sürücülərin istifadəsinə verilməsi planlaşdırılır.